Bakı Dövlət Universiteti bu səhəri ölüm xəbəri ilə açıb. Universitetin yataqxanasında 3 tələbə zəhərlənib, biri həyatını itirib. İkisinin vəziyyəti ağırdır. 19-20 yaşlı tələbələrin zəhərlənmə olayı ilə bağlı daha ətraflı həmkarım xəbər verir. Bakı Dövlət Universitetinin 2 saylı yataqxanasında 3 qız tələbə qidadan zəhərlənib, onlardan biri ölüb. Ölən bu universitetin fizika fakültəsinin 4-cü kurs tələbəsi 20 yaşlı Şəkər Hasmətovadır. 19 yaşlı digər 2 tələbə, Həmidə İbadova və Dürrubə Quliyeva mərkəzi klinik xəstəxanaya yerləşdirilib. Universitetdən verilən məlumata görə ilkin araşdırmalardan və digər tələbələrin verdiyi məlumatdan ehtimal olunur ki, qida zəhərlənməsi dünən noyabrın 20-sində gecə saatlarında baş verib. Tələbələr özlərin yaxşı hiss etmədiklərinə görə təcili tibbi yardım çağırılıb. Təcili tibbi yardım ilkin tibbi yardımı göstərib. Tələbələrin vəziyyəti normal vəziyyətdə, tələbələrin sağlamlığı özlərin yaxşı hiss edə bilər. Normal vəziyyətə qayıtdığından sonra təcili tibbi yardım binanı tərk edib. Amma çox təəssüf ki, səhər saatlarında tələbələr yenidən özlərini pis hiss ediblər. Çox təəssüf ki, tələbələrimizdən biri dünyasını dəyişib. Tələbələrin ailə üzvləri isə təcili tibbi yardımın ilk gəldiklərində xəstələrin durumunu düzgün müəyyənləşdirmədiklərindən, onlara lazımi tibbi müdaxilə edilməməsindən şikayətçidirlər. Bizi güzən narahat edir, təcili tibbi yardımın laqeyd münasibəti olub. Elə vəzifəmi yerinə yetirdim, gəlib baş çəkib, bir iğnə vurub gedib. Bu, belə olmamalıdır. Onlar vəziyyəti doğru düzgün qiymətləndirməlidir və təcili tədbiri həyata keçirməliyik. Mal isə ki, eləməyək. Valideynlərin bu iddialarına cavabında Səhiyyə Nazirliyindən bildirilib ki, həkimlər tələbələrə xəstəxanaya getmələrinin zəruri olduğunu bildirsə də, tələbələr bundan imtina ediblər. Kliniki tibbi mərkəzin baş həkimi Ədalət Dadaşov APA-ya deyib ki, zəhərlənən tələbələrin vəziyyəti ağır olaraq qalır. Tələbələrin həyati təhlükəsinin olub-olmaması ilə bağlı o bildirib ki, zəhərlənmənin mənşəyi hələlik məlum olmadığı üçün bu barədə fikir bildirmək mümkün deyil. Tələbələrin zəhərlənməsi ilə bağlı səhlənkarlıq iddiamı ilə cinayət işi başlanıb, istintaq aparılır.